Ya Allah, 4 sot torpaq sahəsində yerləşən bu evin təqdimatına gəldik. Dəyərli izləyicilərimiz, evimiz Şuvalanda yerləşir. Dənizə yaxın, yola yaxın ev axtarırsa bu sizin üçün qəşəng bir fürsətdir. Meşəliyini gördünüz, hovuzunu gördünüz. Ev tam əşyalıdır, 393 min manat. Start deyirəm bu evin qiymətini. Məncə almağa dəyər. Evi tam dövr eləmək mümkündür. Burada da verandası. Ya Allah, sağ ayaqla daxil olduq evimizə. Bəh, bəh, bəh. Qardaş, bu nə gözəllikdir. Sözün əsl mənasında. Gəlin bu evi gözlərinizlə görün. 32 kvadratlıq mətbəx. 43 kvadratlıq zal. Halal olsun. Necə gözəl rəng tonları istifadə ediblər. Mükəmməl. Like qoymağı və kanalımıza abunə olmağı unutmuruq. Burada birinci yataq otağı və özünün sanitar qovşağı. Qəşəng, çox qəşəng. Gəl, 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 sanitar qovşağı var. Gəl, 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 gəl. ...393 min manat mənim şəxsən pulum olsa mən gəlib bu evi alaram. Hələ biraz da qiymət söhbət eləyərəm. İkinci yataq otağı. Yenə özünün sanitar qovşağı. Baxın, ev alanda bu şeylərə fikir verin. Bunun özü plusdur. Tavanın hündürlüyü 3.60-dır, qapıların hündürlüyü 2.40-dır. Burada da ümumi sanitar qovşağı. Hətta çamaşırxana. Bax Aynur. Siz də baxın dəyərli izləyicilərim. Gözəl millətim. Allah hər birimizə bax belə gözəl evlərdə yaşamağı, qocalmağı nəsib eləsin inşallah. Mən bu evi gördüm, ürəyim açıldı. İnşallah sizin də ürəyiniz açılar. Bitti, yoruldum ve bir nəfəsinə qədər danışdım. İnşallah yeni videolarda görüşərik. Like etməyi unutmayın. Hələlik.